Praktik Python kursumuza daxil olan növbəti video çarkımıza xoş gəldiniz. Praktik Python kursumuz özünüz bilirsiniz ki, IT Azərbaycan şirkəti ilə birlikdə həyata keçirdiyimiz və kursu bitirənlərə müvəffəqiyyət sertifikatı verilən 2 moduldan ibarət təkmil bir kursdur. Kurs ərzində siz ekranda ikonlarını gördüyünüz təməl Python, Arduino platallar üçün Python, Excel dataları üçün Python, dronlar üçün Python, Və həmçinin botlar üçün biz burada Telegram botlarına baxırıq. Onlar üçün Python və həmçinin basit oyunları yaratmaq üçün Python modullarını öyrənərik. Daha ətraflı məlumat lazım olsa, ekrandakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sonda bir daha qeyd edeyim ki, kursu bitirən hər kəs IT Azərbaycan şirkət tərəfindən sertifikata layiq görünür, təbii ki, müvəffəqiyyətlə bitirənlərə aiddir. Beləliklə biz başlayaq. Bu gün nə öyrənərik? Bu gün bizim öyrənməli olduğumuz məsələ Python və PyCharm-ın guraşdırılmasıdır. Burada məndə PyCharm var, amma mən onu artıq silmişəm. Eee, onu yerdə buna anpin eləyək. İlk öncə gəlin Python və PyCharm-ı necə tapmaq, necə yükləmək bu məsələyə baxaq. Chrome daxil olursunuz. Chrome daxil olduqdan sonra, eee, deməli, ilk öncə iki açar sözdən istifadə edirik. Birinci açar sözümüz deməli, download Python və ikinci açar sözümüz isə download PyCharm açar sözləridir başqa sözləri Google-a yazdığınız zaman Python-u işləmək üçün belə bir sayt var python.org, python.org-a daxil olursunuz. Burdan sarı rənglə göstərilən Python-un son versiyası olur burada 3.10.5 versiyasıdır Python-un və burada isə PyCharm-da, e, deməli, düşürsüz. Install PyCharm buradan vura bilərsiniz və ya aşağıdan vura bilərsiniz, fərqi yoxdur. Burda açıldığı zaman community birdə professional versiyaları var. Sizin yükləməli olduğunuz versiya community versiyasıdır, çünki professional versiyası 30 gün işlidir və 30 gündən sonra sizdən pula ödəməyinizi tələb eləyir. Təbii ki, mən bunların hər ikisini artıq yükləmişəm, məndə var. İstəyirsinizsə birbaşa onların quraşdırmasından keçək. Burda gördüyünüz kimi Python-da yükləmişik, PyCharm-da yüklənmişik. Showing folder deyək. Burada gördüyünüz kimi Python Python üzərində 2 dəfə klikləyirik, adə də digər proqramları yüklədiyiniz kimidir. Bundan sonra sizə install deyir. Deməli, Python to path bunu da aktivləşdirin, install now deyin. Burada icazə istəyir, həmin icazənizi verin, əməliyyat sisteminin icazəsini və bundan sonra yükləmə prosesi başlayır. Pythonun yüklənməsi elə də çox çəkmir, bir qədər PyCharm-ın yüklənməsində xeyli gecikmələr ola bilər. Python hal-hazırda deməyolar ki, bitib. siz videonun bu hissələrini bir-kədər <coughs> irəli ata bilərsiniz. Yəni ə, məcbur değilsiniz təbii ki bunu izləməyə. Setup was successful, close deyirik. Python hazır. İndi isə PyCharm-ı yükləyək. Burada bir ardıcıllığa diqqət yetirin. Mütləq şəkildə birinci Python, sonra PyCharm yüklənməlidir. Çünki PyCharm açılanda ə, o Python-un ID-si dediyə Python-u özü axtarır. Əlbəttə ki, burada icazənizi verirsiniz, yes deyirsiniz və ondan sonra belə bir pəncərə açılır, burda next deyirsiniz. Ondan sonra proqram fayllarını yerləşdirmək üçün yer istəyir sizdən. İstəsəniz bunu başqa yerə də yönləndirə bilərsiniz, amma ilə həmin papka uyğundur mənim üçün. Next dedik. Bundan sonra burdakı qalçıqların hər birini aktivləşdirin, nə olduğundan soruşmadan next deyin hamsına. Aktivləşdirəndən sonra ondan sonra burdan install vurursuz və yüklənmə prosesi başlayır. Yenidirəm PyCharm-ın installationu biraz Python-un öz yüklənməsindən biraz fərqlənir. <laughs> Təbii ki, biz PyCharm-ın təkcə yüklənməsinə yox, həm də PyCharm-ın quraşdırılmasını işə hazır hala gətirilməsini və belə deyək də vizual baxımından onun görünüşünün dəyişdirilməsinə baxacağıq və bir də Python yükləyərkən edilən bəzi səhvlərə də baxacağıq, hansı ki, təlim ərzində biz görürük ki, müdəmmilər bu səhvləri etdikləri üçün Python səf yüklənir və beləcə də daha dorsu PyCharm səf yüklənir və beləcə də Pythonu tapa bilmir və istifadə edə bilmirsiniz proqramları. Beləcə gözləyirik, çox az qalıb və demək olar ki, bitir. Yenə demək istəyirəm ki, siz videonun bu hissələrini irəli ata bilərsiniz. Bitirdik. E, reboot now, yani indi restart eləyə bilərsiniz. Amma, e, burada deyir ki, must be restart in order to complete the installation of PyCharm e, Community Edition. Do you want to restart now? E, finish deyirəm mənə indi restart lazım deyil. Bağladım bunu. Və bunu da bağladıq. Artıq Chrome-la da bir işimiz qalmadı. Burada gördüyünüz kimi PyCharm var. Mən PyCharm üzədən 2 dəfə klikləyərək PyCharm-ı açıram. E, burada deyir ki, Mmm, deməli do not e, import settings bunu vurursuz, okey. Burdan e, açılır PyCharm. İlk dəfə olaraq açılanda bu şəkildə açılır. Bundan sonra qara bir ekran gəlir və burada new project var, onu vurursuz. New project vurandan sonra burada çox müəllim nəyi səhv edir? öyrənilənlərimiz təbii ki, öyrənilənlərimiz ilk öncə bax burada səf eləyir ki, burada yuxarıdakı aktiv olmalıdır ki, bu özünün proqramını tapmalıdır və o proqramla işləməlidir. Müəllimlər baş aşağıdakını klikləyirlər və buna, e, deməli, interpretatordır seçmədən keçirlər. Qoyun bu avtomatik olaraq öz interpretatorunu özü tapsın. E, Ona görə birincini seçin. Və burada axırıncı dropa qədər bu hissəni izlədə bilərsiniz. Siz layihənizə ad yarada bilərsiniz. Proyekt nədir? Bir şey yada saxlayın ki, yaratdığınız, e, belə deyək də, proyekt əslində Python-da bir qovluqdur. Məsəl üçün mən sizə daha ahyani bunu göstərmək üçün burdan açıram bu qovluqlar bölməsini. Burdan e, my, e, deməli, desktop burada tapaq bir cəhdə desktopumuzu. Downloads desktop. Məsəl üçün mən desktop seçdiyim zaman artıq desktopa bir papka yaradacaq. Onun qoyduğu kimi həmin o backslashlardan birində mən qoyuram və ondan sonra papkanı yaradıram. Məsələn, my first code. Deməli, first code bu mənim papkamdır. İndi bir azdan görəcəksiniz ki, həmin papqa rəbət stolda yarandı və əslində bunun project dediyi, yəni project dediyi bir papqadır. Fayllar isə həmin papkanın içərisində yaranırlar. Bir daha bunu eləyə istəyirsiniz, new dedik, buradan my first code, burada birinci seçilmiş olmalıdır və bundan sonra da təbii ki create vurursuz. Create vurandan sonra bir qədər gözlətdirə bilər sizi bu prosesə görə. Dəyişir təbii ki və nəhayət ki interpreter də çağırır və Python yüklənmiş olur. Belə. Eee burada bizim kodumuz hazırdır. İndi ilk öncə bura baxmağınızı istəyirəm. Yəni raboç stolə. Raboç stolda deməli my first code papqası yaradılıb. Fikir verin bax bu hissədədir my first code. Əgər mən burada yeni bir Python faylı yaratsam, my first code papkasının içində yeni fayllar yaranacaq. Fikir verin, burada bir də main papka, main faylı var. Əgər mən bu faylın adını dəyişdirsəm, məsələn buradan ıı, rename vursam ki, hələ ki bunu edə bilmirəm, niyə bilmirəm. Yəqin ki, özüm yaratmamışam buna görə fayl menüsünə daxil olaq buradan. Deməli, fayl buradan new seçək. New seçəndən sonra buradan Python file, yeni Python faylı yaradacaq misal üçün yazdım my first code. My first code. My first code yazdık. Burada enter vurduq. Və indi fikir verim biz həmin papka qətəzdən giririk və burada görürük ki my first code adında fayl da var. Deməli burada bir şey anlamalıyıq ki, layihəmiz papkamızdır. Fayllarımız isə bu papkanın içində olan Python fayllardır. Burada bir şey daha anlamağınızı istəyirəm. Bir kitabxana falan çağıranda bu kitabxanalar hamısı gəlir yaratdığınız proyektin, yəni papkanın içinə yığılır. Ona görə hər dəfə yeni proyekt yaradanda, yəni dolayısı ilə yeni papka yaradanda həmin proyekt üçün lazım olan kitabxanaları da əlavə olaraq yükləməli olursunuz. Bunu yadınızdan çıxarmayın. Ondan sonra bu Python da bizim PyCharm-da bizim işimiz bitməyib, ekran çox qaranlıqdır əvvəla. Bunu dəyişdirmək lazımdır. File menu-suna Settings bölməsinə keçib Settings bölməsindən Appearance seçə bilərsiniz. Bu appearance-də məsəl üçün e, birinciyi seçsəcə gör light versiyanı ekran işıqlanacaq və görmək daha asan olacaq. Appearance-dən sonra burada e, 100 custom font var. Burada custom font bölməsindən 12-ni 14 etsəniz və bunu apply desəniz ekrandakı yazılar bir qədər də böyüyəcək, yəni görməyiniz asan olacaq. Ondan sonra buradan xoşunuza gələn başqa bir yazı tipi varsa, məsəl üçün ondan istifadə edə bilərsiniz. Məsəl üçün mən burada sans tipindən istifadə edəcəm və apply dedim, bütün şriftlərim dəyişdi. OK dedim və bu işə hazırdır. Bura tamamlandı. İndi isə gəlin bu iş sahəsini deduct eləyəy. Burada biz burada təzədən sağ düyməsində vurub bu dəfə artıq rename fayl eləyə bilərik. Faylın adını artıq dəyişə bilərik. Məsəl üçün main idi faylımızın adı. Məsəl üçün mən bu faylın adına playground qoyacağam. Çünki e, niyə playground qoyuram? Çünki e, bizə hər zaman iki fayl lazım olur. ground ə bir faylın üzərində işləyirik, digər faylın üzərində isə əsas işimizi e, belə deyək də aparırıq. Yəni bir fayl bizim qərləmə faylımız olur. Mən o qərləmə faylı adətən e, playground adlandırıram. Refactor dedik, artıq faylımız adı playgrounddur. Bir daha bura gəlib göstərmək istəyirəm. Baxın, proyektin içində artıq main adlı fayl yoxdur. Orda playground adlı fayl var. Və PyCharm-a geri döndük. Bu arada PyCharm-a bura pin etməyi də göstərəcəm. Sağ düyməni vurursunuz, pin to task var paycharm artıq burada qalır. Yəni bağlasanız da burada qalacaq. Bundan sonra gəldik deməli bu ekrandakı kodların biz daha doğrusu iş sahəsini dəyişdirilməsinə. Bunun üçün file menyusuna keçirsiz, yenə settings-ə daxil olursunuz. Settings-də burada bu dəfə deməli appearance-ə yox Burda, e, deməli, daxil olursunuz 7 tr. 7 tr hansı ki, sizin bu kod yazdığınız hissəni nəzərdə tutur. Burda font hissəsi var. Font hissəsinə daxil olursunuz. Burda fontlar bu şəkildədir. İstəsəniz, yəni başqa fontlar da var. Məsəl üçün Lucia Console adlanan belə bir font var və ya elə onun üstündə kimi məsəl üçün bayaq ki, e, kod e, deməli tipi var. Hansı üreyni istəyir seçin. Burda məsələn görülən e, deməli ölçülərimiz 15dir. 15 olan da kodlar daha rahat görünür, yani görməyə asan olur. Burada isə ara məsafəsi 1.5 idi və təbii ki, sizin üzlüyünüzə bağlı olaraq bu hissə daha da dəyişdirilə bilər. Apply dedik və OK dedik. Və indi mən burada məsəl üçün yazsam ki for i e in əpsi bu şəkildə daha böyük və daha gözəl yazılar yazmaq olur. Və təbii ki, siz bunu yaxınlaşdırıb uzaqlaşdıra bilmirsiniz. Yəni ölçüləri yenə dəyişdirmək istəyirsinizsə, bu zaman yenə file menyusi, yenə settings, yenə buradan font bölməsindən Misal üçün 15 idi, gəlin bunu koyalım 18 və apply deyək və ok deyək və salam bir də bu şəkildə yazanda yani daha da böyümüş olur. Sonra iş sahəsinin idarı olunması. <laughs> Evvela buradan e, konsula keçid məsələsini göstərmək istəyirəm. Misal üçün deyirsiniz ki A bərabərdir 2, A bərabərdir 2 və deyirsiniz ki, ki misal üçün print A. Ə, bəzən belə bir şey yaşana bilər, bunu da deyim. Əgər sizdə, məsəl üçün, burada print yazırsız və bu köməkçi vasitələr gəlmirsə, yəni bunlar gəlmirsə, yada ki, məsəl üçün, a yazırsız, nöqtə qoyursuz və a-nın, belə deyək də, metodları və sahiyləri gəlmirsə, bu zaman bu o deməkdir ki, siz, belə deyək də, PyCharm-ı silib təzədən yazmalısınız. Yəni bunun ən yaxşı həll yolu budur. Yəni Python sizə kömək eləmirsə və ya PyCharm deyə də sizə kömək eləmirsə, bu əlavə fursalar çıxmırsa bu zaman proqramı silib təzədən yazmağınız və düzgün şəkildə quraşdırmaqınız məsləhət görülür. Bundan sonra sağ düyməni vurubran eləyə bilərsiniz proqramı çalıştırmaq üçün. Ranın bir başqa yolu burdadır. E, ya da ki, e, deməli Shift Control F11 əmirlərindən istifadə edə bilərsiniz. Ran vurduz Shift Control F10 üzü istəyirəm F11 deyil. F10-du bunu vurursuz run dediz və proqram çalışdır. Bundan sonra bu konsol pəncərəsi adətən aşağıda açılır. Bəzən isə lazım olur ki, bizdə bu konsol pəncərəsi yanda açılsın. Bu zaman move to deyirsiz, move to deyəndən sonra bunu right tap, yəni yuxarı sağ tərəfə yerləşdirə bilərsiniz. İş sahəsini böyütmək üçün kitabxanalar olan tərəfi bir qədər də sıxa bilərsiniz və bu şəkildə artıq siz Python-unuzu quraşdırdınız, daha doğrusu PyCharm-ınızı quraşdırdınız. Bu şəkildə hər şey qaydasındadır. Son bir şey kitabxanaların yüklənməsi ilə bağlı. Sonrakı videolarımızda biz müxtəlif kitabxanalardan istifadə edəcək. Bu kitabxanaları e, yükləmək üçün də fayl menyusuna daxil olub settingslər bölməsinə daxil olursunuz. E, settingslər bölməsinə daxil olandan sonra bu istəni editor hissəsini bağlayırsınız. Editor hissəsini bağladıqdan sonra project hissəsinə daxil olursunuz. Burdan Python inter e, de məli interpreter rus dilində hələ gedir interpreter və bu interpreter hissəsindən daxil olursuz, üstə gəl işarəsinə vurursunuz. Seçişdən sonra axdırmaq istədiyiniz kitabxananın adını ora yazırsınız. Məsəl üçün mən burada yazmaq istəyirəm ki, məsəl üçün, məsəl üçün NumPy. Məsəl üçün NumPy. NumPy yazdım və NumPy kitabxanası çıxdı və NumPy kitabxanası üçün install package vurursunuz aşağı hissədən. Bir qədər gözləyə bilərsiniz internet sürətinizə görə. Bu bir qədər vaxt ala bilər, amma adətən uğurla başa çatır. Oğlawa başladıqsa, təması proqramı təzədən söndürün, yandırın. Yəni silmin, söndürün, yandırın və düzəcək və salam, məndə uğurla başa çatdı. Və bağlayırıq, bunu da bağlayırıq. Məsəl üçün gəlin görək e, NumPy modulu import olunubmu? Məsəl üçün burdan yazaq ki, from <coughs> deməli from NumPy baxaq, deyə burada. From NumPy, ə, e, məsəl üçün import import nə istəyirik? Məsəl üçün sqrt. S S Q R T də burda. Və salam. Deməli artıq numpy modulumuzu çağırdıq və bu şəkildə müxtəlif modulları Python-unuza quraşdırıb istifadə edə bilərsiniz. İş dərsi üçün bu qədər məncə kifayətdir. Sonda bir şey də göstərmək istəyirəm ki, daha məsləhətli olan ekran görünüşü settings bölməsindən appearance bölməsinə keçib burdan appearance səhifəsinə daxil olub ə, deməli burdan birinci yox, high contrast rejimini seçməyinizdə. Bu sizin gözünüzü yormayacaq alguna play din zaman okey dediyin zaman şriftləriniz də yeterince böyüksə e, darıxmadan, yəni kodları görərək rahat rahat yaza bilərsiniz. Təbii ki bu sizin özünüzə məxsus bir seçimidir. Yəni necə sizə rahatsa o cür də eləyin. Növbəti dərsinizdə artıq Python dilində kodların yazılmasına başlayırıq və beləcə e, digər mövzularımızda da e, praktik Python kursumuz davam edir. Kursumuza qoşulmaq üçün mənimlə əlaqə saxlaya bilərsiniz. Təbii ki, mən sizi birbaşa lazım olan qurumlara yönləndirəcəm və siz kursu bitirdiyiniz zaman e, sertifikatınızı da çox rahatlıqla əldə edə biləcəksiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.